Çingiz Mustafaevin çəkdiyi son kadrdan 30 il keçir. 1992-ci il 15 iyun tarixində əskəranda partlayan merminin qəlbəsi müstəqil Azərbaycan jurnalistikasını ağır yaraladı. Çingizin çəkdiyi şah əsərin son pərdəsi şah damarından aldığı ölümcül yarayla bağlandı. Arxa cəbhə ön cəbhədəki gözündən məhrum oldu. Gözümüzün ağ-qara çəkən ağı və qarası əbədi yumuldu. 30 ilə yaxın Çingizin və onun kimi fədakâr həmkarlarımızın çəkdiklərini göstərib, haqlı olduq bizimizi sübuta yetirsək də Adalet ətalət alandan çıxmadı. Zəfər savaşımızda isə Çingiz Mustafaeyevin çəkdiklərinin davamını lent aldıq. Bu dəfə yerdən deyil, səmadan. Düşmənə baxan bu dronlarımızın hər birində Çingizin gözü var. Çingizə bu uçuş aparatlarının pilotu kimi də baxa bilərsiniz. Çingizin kamerası yerə düşən məqamda matəmə qərq olan insanımız Texnofestdə dronlara toxunarkən əslində Çingizin gözlərinə baxırdı. Bu dəfə iftixarla Çingiz Mustafaeyevin obyekti düşmənə tuşlanmışdı. O kameranın arxasında dayanan isə Azərbaycan xalqı idi. O kamera ştativə deyil, xalqı arxalanırdı və bu xalq o kameranı öz çiyinində əbədi daşıyacaq.